Salam əziz tələbələr, hər birinizi xoş gördük. Mən Aynurə Abbasova. Bugünkü dərsimizdə sizlərə həcm məsələlərini, sürət məsələlərini və arxiv məsələlərini izah edəcəm. İlk öncə başlayaq həcm məsələsindən. Deməli, həcm məsələləri əslində sadə bir düsturun hesabına, yəni yaza biləcəyiniz sadə tipli məsələ tipləridir. Təbii ki, rəqəmlərdə bir balaca sizin çətinliyiniz ola bilər. Məsələn, keçən dərsimizdə mən sizə ikinin qüvvətlərini əzbərləməyinizi tapşırıq vermişdim. Yəqin ki, ikinin qüvvətlərini bilirsiniz. Ona görə də başlayaq ilk öncə həcm məsələsinin düsturundan. Həcm məsələsinin hər biri, demək olar ki, yəni səhifə, sətir, simvol, kod anlayışlarını gördüyünüz əksər məsələlər yeganə bir düsturun köməyi ilə həll olunur. Bu düsturumuz belədir. H bizdə həcmi ifadə edir. Bəzən bəzi ədəbiyyatlarda həcmi V hərfi ilə də ifadə edirlər. Amma biz burada H hərfindən istifadə edəcəyik. Deməli, H nəyi bildirir? Həcmi bildirir. Bu oldu bizim həcm. Və düstur belədir. H bərabərdir. Səhifə sayı, yəni kitabımızda olan səhifələrin sayı, vurulsun sətir sayı, vurulsun simvolların sayı, və vurulsun kod sayı. İndi gəlin, burada bir nömrəli tapşırığın köməyi ilə həmən bu verilənləri məsələdə yerinə yazaq. Deməli, deyir ki, birinci məsələmizdə, deyir, kitabın hər səhifəsində 64 sətir, hər sətrində 32 simvol var. Baxın, diqqətli olun, verilən rəqəmlərin həmişə imtihanda fikrinizi yayındırmasın deyə həmin o rəqəmlərin altına xətt çəkə bilərsiniz. Və deyir ki, 256 səhifəlik bu kitab Unicode sistemi ilə kodlaşdırılıb və yaddaşda neçə kilobayt yer tutar. Bizdən bunu istəyir. İlk öncə baxırıq ki, yuxarıda səhifə sayı yazılıb görürsünüz. Deməli, yazacaq H bərabərdir. Səhifəni yerinə nə yazaq? Yazıq səhifənin yerinə 256. Gətirəm, yazıram 256. Vurulsun. Düsturumuzda ikinci nə gəlir? Sətir sayı. Gətirib sətirin yerinə neçə yazmalıyıq? 64 yazmalıyıq. Vurulsun 64. Vurulsun. Simvol yazılıb görürsünüz düsturumuza. Simvollar nə qədərdir? Məsələdə simvol sayını 32 verib. Yazırıq vurulsun 32. Vurulsun. Burada bir balaca səbirli oluruq. Bizdən kod istəyir. Bizə nə deyir? Deyir kitabımız Unicode sistemi ilə kodlaşdırılıb. Bax, burada diqqətli olmalısınız. Unicode əlifbasında bir simvolumuz 2 bayt yer tutur. Gəlin, burada 2 bayt yazaq. Gedək həmən o səbəbini izah edəyim sizə. Təzdən qayıdıq, məsələmizi həll edək. Deməli, uşaqlar, bizim ümumiyyətlə informatikada keçəcəyimiz əlifbalar əslən çoxdur. Biz onların sadəcə ikisini keçirik. Çünki ən məşhur 2 dənə əlifbamız var. Bunların birincisi ASCII əlifbasıdır. ASCII əlifbası. İkincisi isə Unicode-dur. Unicode. Birinci ASCII əlifbasından danışaq. ASCII əlifbasında 256 ədəd kod var. Bu nə deməkdir? Biz informasiyanı kodlaşdırarkən 0-1-lərdən istifadə edirik. Və ASCII əlifbasında 256 dənə həmən o simvolları 0-1-lərdən ifadə edirlər. Və belə nəticəyə gəlirlər ki, bu ASCII əlifbası bütün cihazlarda kodlaşdırılmada əsas əlifbə kimi götürülsün. Və ASCII əlifbasının 256 kodunu 2-nin qüvvəti kimi yazmaq istəsək, bu 2-nin üstü 8-ə bərabərdir. Və buradan belə yadda saxlaya bilərsiniz ki, ASCII əlifbasında bir simvolumuz 8 bitə bərabərdir və yaxud da ki, 1 bayta bərabərdir. Deməli, ASCII əlifbası 256 dənə koddan ibarətdir və bu əlifbada bir simvolumuz 8 bit və yaxud da 1 bayt yer tutmuş olur. İndi keçsək Unicode əlifbasına. Unicode əlifbası daha geniş bir əlifbadır. Yəni, zaman-zaman artıq elm, təhsil inkişaf elədikcə,
Görürlər ki, 256 dənə kod azlıq təşkil edir. Yəni azdır. Kodların sayını artırmaq lazımdır və kodların sayını artırırlar. Unicode adlanan bir əlifba yaradırlar. Unicode əlifbasında 65536 dənə kod var. Və 65536-nın rəqəmini 2-nin qüvvəti kimi yazmağa çalışsaq, bu 216-ya bərabərdir. İndi buradan yazırıq ki, Unicode əlifbasında bir simvolumuz bərabərdir 16 bit. Yazaq 16 bit. O da bərabərdir 2 bayt. Əslində bu simvolların kodlaşdırılmasından saatlarla danışmaq olar. Bunu inşallah növbəti dərslərimizə saxlayıram. Növbəti dərslərdə bundan geniş-geniş danışarıq. İndi hələ ki, misalımızda lazım olan hissələrə diqqət edək burada. Deməli, bizə əgər məsələnin şərtində ASCII əlifbası deyərsə, biz kodun yerinə 1 bayt yazacaq. 8 bit də yaza bilərik, 1 bayt də yaza bilərik. Bu bizim özümüzdən asılıdır. Əgər Unicode əlifbası istəyərsə və ya deyərsə ki, Unicode-da kodlaşdırılır, bu zaman biz kodun yerinə 2 bayt yazacaq. Təbii ki, istədiyimiz anda 16 biti də yaza bilərik. Bizim məsələmizdə bayaq bizə Unicode əlifbası deyirdi. Ona görə biz kodun yerinə nə yazmışdıq? 2 bayt yazmışdıq. İndi gəlin bunu hesablayaq. Bərabərdir. Yadımdadır ki, mən keçən dərsdə sizə 2-nin qüvvətlərini yazmağınızı tapışırmışdım. 2-2-nin qüvvətlərini yazın demişdim. Ümid edirəm ki, yazmışsınız. Yazmamışsınızsa, mütləq şəkildə elə bu dəqiqə dəftəri qarşınıza qoyub 2-nin qüvvətlərini yazırsınız. Bu nə üçün sizə lazımdır? Məsələn, bizə 256 deyir də, düzdür mü? 256-nı 64-də vurub, nə böyle bir rəqəm alınca. Gəlin, bunu 2-nin qüvvətlərlə işləyək ki, daha sadə bir şəkildə, daha sadə bir formada cavab ola bilək. Deməli, mən 256-nı yerinə neçə yazmalıyam? Bilirsiniz də, 2 üstü 8 yazmalıyıq. Deməli, 256 2 üstü 8-ə bərabərdir. Yəni, 2-ni 8 dəfə öz-özünə vuranda 256 alınır. Vurulsun, 64-ün yerinə 2 üstü 6 yazırıq. 32-nin yerinə yazıram 2 üstü 5 və bu 2-ni də yazıram elə yanına 2. Bərabərdir. Əsaslar eyni olanda qüvvət üstləri toplanır. Olur 2 üstündə 8, üstə gəlinsin 6, üstə gəlinsin 5, üstə gəlinsin 1. Bu da bərabərdir. 2 üstündə 20-yə bərabər olmuş olur. Deməli, buradan belə nəticəyə gəldik ki, bizim əlifbamız 2 üstü, daha doğrusu bizim bu kitabımız 2 üstü 20 bayt həcmə malikdir. Amma bizdən cavabı baytla istəmir axı. Deyir, neçə kilobayt yer tutar? Baxın burada kilobayt sözünə. Deyir ki, neçə kilobayt yer tutar? Deməli, biz 2 üstü 20-ni keçirməliyik kilobayta. İndi qayıtdıq köhnə bundan əvvəlki videomuzun. Əgər izləməmişsinizsə, qaydı bizdə bilərsiniz. Orada keçid üsulundan rahat bir formada öyrənmə yollarını izah eləmişəm. İndi nə etməliyik? Biz 2 üstü 20-ni keçirməliyik baytdan kilobayta. Yazıram 2 üstündə 20 bayt bərabərdir neçə kilobayta. Daha uzun uzadı yazmayacağım. Bilirsiniz ki, kiçik ölçü vahidinə, böyük ölçü vahidinə keçdiyimizə görə bölmə qaydasından istifadə edəcəyik. Və burada 2 üstü 20 ədədini 2 üstü 10-a bölürük. Olur, burada da 2 üstü 20 bölünsün 2 üstündə 10. Bu da bərabərdir 2 üstündə 20 çıxılsın 10. Bu da bərabərdir 2 üstündə 10. 2 üstü 10-da 1024-də bərabərdir. Deməli, cavabımız oldu B variantı. Nə edək? Düsturu yerinə yazıb, düstura daha doğrusu rəqəmləri yerinə yazıb hesabladıq. Sonda da bir deməli, ölçü vahidindən digər bir ölçü vahidinə keçid etmiş olduq. Keçək indi ikinci məsələmizə. İkinci məsələmizə deyir ki, kitabın bir səhifəsində 12 sətir, hər bir sətrində 128 simvol var. İndi gəlin bayaqcı kimi. 12 sətir, ki mən bu yuxardakı məsələni bir vaxta təmizləyəcəm ki, buralar səliqəli olsun. Aha, deməli, deyir ki, 12 sətir, 128 simvol var, Unicode-la kodlaşdırılıb, 20 səhifə yaddaşda neçə kilobayt yer tutmuş olar. Yenə eyni məsələ tipidir, eyni yolla həll edirik. Düsturumuzu yazırıq, yuxarıdadır düsturumuz. Səhifənin yerinə yazırıq H bərabərdir. Bu arada bu məsələnin həllini sadəcə yuxarıda yazmış oluram. Yəni, burada diqqət edin.
İkinci məsələni sadəcə olaraq, baxın, ikinci məsələni sadəcə yuxarıda yazmış olacağım. İndi H bərabərdir, H-ı bizdən istəyir, həcmi istəyir. Səhifənin yerinə yazıram 20. Yazdıq 20. İkinci bizə düsturda nə gəlir? Sətir. İndi gəlirəm sətrin yerinə yazmağa. Sətrin yerinə nə yazmalıyıq? 12. Niyə? Çünki bizə deyir ki, 12 dənə sətir var. Vurulsun 12. Vurulsun. Simvol yerinə neçə yazmalıyıq? 128 simvol deyir. 128. Vurulsun. Bəs kodun yerinə neçə yazmalıyıq? Unicode deyir axı, bayaqcı kimi. Unicode əlifbasında bir simvolumuz 2 bayt yer tutur. Onun görə bunu da yerinə yazırıq 2 bayt. İndi bərabər də yazıram. Deməli, 20-ni yazırıq 5 vurulsun 4 kimi. İkinin qüvvətlərini ayırırıq ki, daha sadə hesablaya bilək. Vurulsun, 12-ni yazıram 4 vurulsun 3 kimi. 128 2 üstündə 7-yə bərabərdir və 2-də olduğu kimi qalır. Bərabərdir. Bərabərdir. İndi 5 vurulsun 3. 5 vurulsun 3. Vurulsun. Vurulsun. 4 ilə 4. 2 üstü 2 və 2 üstü 2 kimi yazacağım. 2 üstü 2. Vurulsun. 2 üstü 2. Vurulsun. 2 üstü 7 və vurulsun 2. Bərabərdir. 5-i 3-ə vururuq. 15 olduğu kimi qalır. Və burada 2-nin qüvvətlərini topluyuruq. Vurulsun. 2 üstündə 2-nin üstə 2 gəlirik. 4. 4-ün üstə 7 gəlirik. 11. 11-in üstünə 1 gələndə olur. 12. Bu da oldu bizdə 15 vurulsun. 2 üstə 12 bayt. İndi bizdən məsələnin cavabını kilobaytla istəyirdi. Deməli, nəyin əməliyik? Kilobayta keçirməliyik. Ona görə də nə etməliyik? Gəlirik. Həmən bu, 15 olsun, 312 baytı keçirir kilobayta. İndi bir balaca buradan yazaq. Deməli, 15 vurulsun, 2 üstü 12 bayt neçə kilobayta bərabərdir. Yenə də qeyd eləyəcəm, keçən səfərki videoda bunu izah etmişəm. Kiçik ölçü vahidindən böyük ölçü vahidindən keçmək üçün biz KBB qaydasından, buna biz kebab da demişdik, kebab qaydasından istifadə edirik və bunun üçün bölməliyik 2 üstü 10-a. 15 vurulsun 2 üstü 12, bölünsün 2 üstü 10. Bu da bərabərdir 15 vurulsun 2-nin kvadratı. Bu da olur 4 vurulsun 15, bərabərdir 60-a. Deməli, kitabımız 60 kilobayt həcmə malikdir. Bu da oldu bizim ikinci məsələmiz. İndi üçüncü məsələyə keçirik. Sadəcə olaraq üçüncü məsələni izah etmək istəmirəm. Oxuyaq, sizə necə yazacağınızda kömək eləyim, qalanını özünüz yazacaqsınız. Və məsələni yazıb videonun yorumlar bölməsində məsələnin cavabını qeyd edərsiniz. Deyir ki, üçüncü məsələdə, əgər Unicode ilə yığılmış elektron sənədin hər səhifəsində 16 sətir varsa və hər sətirdə 128 simvol yerləşərsə, 80 kilobayt həcmli sənədin neçə səhifəsi olar? Neyinirik? İstə kömək üçün biraz yazacağım. Həcm bərabərdir. Səhifə vurulsun sətir. Düsturu yazıram. Vurulsun simvol. Vurulsun kod. İndi bizə deyir ki, Unicode-la yığılıb, düzdür mü? Baxın, Unicode yazır. Deməli, kodun yerinə nə yazacaq? Yazırıq aşağıdan kodun yerinə 2. Vurulsun. Bizə deyir ki, 16 sətri var. Sətrin yerinə neçə yazırıq? 16. Hər sətirdə 128 simvol deyir. Simvolun yerinə neçə yazırıq? 128 yazacaq. Səhifənin sayını bilmirik də, bizdən istəyir. Səhifə sayının yerinə bir dənə, məsələn, x yaza bilərik. Niyə? Çünki bunu bizdən istəyir də. Və yaxud da ki, heç nə yazmayıb, səhifə sözünün özündə yaza bilərik. Hətta gəlin, bu x sizin fikrinizi qarışdıracaq, elə bura səhifə yazacaq. Səhifə sayını bilmirəm deyə, elə səhifə olaraq yazıram, bərabərdir. Həcm nə qədərdir? Baxın, deyir ki, 80 kilobayt həcmli. Deməli, həcmin yerinə yazmalıyıq 80 kilobayt. İndi uşaqlar, burada diqqət edirik nəyə? Axı, bayaq biz demişdik ki, məsələdə həcmimizin əsas ölçü vahidi ilə hesablayırıq. Yəni, ümumiyyətlə, informasiyanın əsas ölçü vahidi baytdır. Və məsələdə olan bütün dəyişənlərin
bütün ölçü vahidlərinin hər birini əsas ölçü vahidinə gətirməliyik. Ona görə də biz 80 kilobaytı bayta gətirməliyik. Yadınızda saxlayın, bütün düsturlarda, bütün məsələlərdə hesablamaları əsas ölçü vahidinə gətirərək həll etsəz, daha tez cavab ala bilərsiniz. Yəni, bu kitabda, məsələn, bizə deyir ki, 80 kilobayt həcmli bir kitabdır və elektron sənəddir, fərq etmir. Biz bunun həcmini əsas ölçü vahidinə bayta gətiririk. Səbəb nədir? Çünki bir qaydamız var ki, keçən dərsdə bunu demişdik, informasiyanın ən əsas ölçü vahidi baytdır. İndi biz 80 kilobaytı bayta gətirmək üçün vurmalıyıq 2 üstündə 10-a. İndi buradan biz səhifə sayını tapırıq. Yazırıq səhifə sayı bərabərdir. Səhifə sayını tapmaq üçün 80 vurulsun 2 üstü 10-u bölürük. 16 vurulsun 128 vurulsun 2-yə. Yazıq 80 vurulsun 2 üstü 10 bölünsün 16 vurulsun 128 vurulsun 2. İndi bu da bərabərdir yazaq, bərabərdir. 80 vurulsun 2 üstü 10, hətta bunu buradan yazmayayım, yuxarıdan yazacağım. Deməli, bu 16 bizdə 2 üstündə 4 eləyir, 128 2 üstündə 7 eləyir və bu da 2 olduğu kimi qalır, bərabərdir. İndi burada qüvvət üstlərini toplayırıq. 4, üstə gəlinsin 7, üstə gəlinsin 1. Bu da olur bizdə 2 üstündə 12. Deməli, bizim kəsrimizin məxrəci 2 üstə 12-yə bərabərdir. İndi daha sərqəli bir formada, bax, bu yazılanların yerinə nə yazırıq? 2 üstündə 12. Yazalım 2 üstündə 12. İndi burada yazdıqlarımızı təmizləyirik ki, daha sərqəli bir yazı olsun. Bərabərdir. 2 üstü 10 ilə 2 üstü 12 ixtisar gedir. Qalır 2-nin kvadratı. Bu 2-nin kvadratı 4-ə bərabərdir. 80-i də 4-ə böləndə olur cavabımız 20. Fərqindəyəm ki, bu məsələni sizin özünüzün yazmanızı istəmişdim, amma axırda özüm həll elədim. Eyb yox, sizə başqa məsələ verərəm. Deməli, bu məsələni də həll etdiyimizə görə, amma bundan sonra beləməyəcəm. Birini yazacağım, digərini siz yazın. Yadımdan çıxdı, hamısını özüm yazdım. Eyb. Nəsə, indi keçirik 4-cü məsələmizə. 4-cü məsələmizdə bizdə çap məsələsidir, çap sürəti məsələsidir. Deyir ki, printerin... Deyir, printerin çap sürəti saniyədə 1 kilobayt təşkil edir. İndi bizə printerin çap sürətini verir ki, saniyədə 1 kilobaytdır. Deyir, əgər hər səhifədə, hər sətrində 32 simvol olmaqla 48 sətir yerləşərsə, 50 səhifənin çapı üçün neçə saniyə vaxt tələb olunur? İlk öncə nə edirik? Bizə çap məsələlərini həll etmək üçün bir düstur lazımdır və biz həmən düsturu tapırıq. Birinci bayaq dediyimiz düsturu yazıram. Həcm bərabərdir, səhifə, vurulsun sətir, vurulsun simvol, vurulsun kod. Bunu yazdıq. İndi yadınıza saxlayın ki, bu həcm həm də V vurulsun T-yə bərabərdir. Bu bəs V ilə T nə deməkdir? V bizdə həmən bu sürəti ifadə edir, bunu fizikada siz bilirsiniz. Bu T də həcmi ifadə edir. İndi biz bilirsiniz, nə inəcəyik? V vur T ilə tapdığımız, bax, bu haşı səhifə sətir simvol kodla tapdığımız bu haşa bərabər eləyəcəyik. Düsturumuz belə olacaq. V vurulsun T bərabərdir səhifə vurulsun sətir vurulsun simvol vurulsun kod. Görün, nə gözəl düstur aldıq. Bundan sonraki bütün sürət məsələlərini bir düsturla həll edəcəyik. Burada V sürəti ifadə edir, yazırıq sürət, T də zamanı ifadə edir. İndi gəlin məsələmizə baxaq. Məsələdə bizə deyirdi ki, printerin çap sürəti saniyədə 1 kilobayt təşkil edir. İndi yazırıq V bərabərdir, yəni sürət bərabərdir, saniyədə 1 kilobayt. Fikir verin, 1 kilobayt bölünsün saniyə. Bunu orada görə bilərsiniz ki, məsələn, fizikada bizə deyir deyə, maşın saatda 120 km yol gedir, deməli, sürəti saatda 120-dir. Elə adi həyatda da bunu görə bilirsiniz. Məsələn, saatda 60 km yol gedən bir maşının sürəti 60-a bərabərdir. Yəni, bu sürət ifadə eləmiş olur əslində bu cümləmiz.
İndi bayaq dediyimiz cümləyə qayıdırıq. Deyirdik ki, bütün ölçü vahidlərini əsas ölçü vahidinə gətirməliyik. Deməli, biz bu kilobaytı gətirməliyik bayta. 1 kilobaytımız 2 üstü 10 bayta bərabərdir. Bu oldu bizə 2 üstü 10 bayt bölünsün saniyə. İndi gətirirəm bütün verilənləri yazıram düsturda yerinə. V-nin yerinə yazacağım 2 üstündə 10. T zamandır ki, bunu bizdən istəyir, deyir neçə saniyə vaxt tələb olunur. Ona görə bunu olduğu kimi saxlayıram. Səhifə sayı 50-yə bərabərdir. Sətir sayı 48-ə bərabərdir. Yazırıq 48. Vurulsun. Simvol sayı 32-yə bərabərdir. Vurulsun 32. Və gəldi indi koda. Heç nə demir axı bizə. Nə Unicode deyir, nə ASCII deyir. Kodlaşdırmanın hansı əlifbada olduğunu demir. Bayaq nə demişdik? Əgər heç bir əlifba bizə deməsə, onu ASCII kimi götürüb bir bayt yazacağıq. Deməli, bizə heç bir əlifba demədiyinə görə kodun yerinə bir bayt yazdıq. İndi gəlin buradan T-ni tapaq. T bərabərdir. Yenə kəsr xətti çəkirəm. 50 vurulsun. Heç kəsr xətti çəkməsəm də olar. Bunu gəlin kəsirsiz yazaq. 50 vurulsun 48, vurulsun 32, vurulsun 1 yazmıram. Çünki onsuz da 1-ə vuranda da eyni eləyir. Bölünsün 2 üstündə 10. Bərabərdir. İndi 50-ni vurmaq üçün 48-ə bir də 32-yə çox böyük rəqəmlər alacaqsınız və bu sizin fikrinizi qarışdıracaq. Ona görə də gəlin daha sadə bir yoldan istifadə eləyək. 50-ni yazıram 25 vurulsun 2 kimi. Çünki zaten 25-i 2-yə vuranda 50-yə bərabərdir. Vurulsun 48-i yazıram 16 vurulsun 3 kimi. Yazıram 16 vurulsun 3. Ki zaten 16-nı 3-ə vuranda 48 eləyir. Eyni məfhumdur. Vurulsun, vurulsun. 32-ni yazıram 2 üstü 5 kimi. Və bölünsün 2 üstündə 10. İndi aşağıda bir balaca səliqəli yazmağa çalışaq. Bərabərdir. 25 vurulsun 2, vurulsun 16-nı yazdıq. 3 vurulsun. Daha sonra 48-i yazdıq. 3 vurulsun 16 kimi. 3 vurulsun 16. Vurulsun 2 üstündə 5. Bölünsün 2 üstündə 10. Bərabərdir. 25-i vururam 3-ə, eləyir 75. İkinin qüvvətlərini ayrıca yazıram. Fikir verin. Bu 2-ni. Bu 16 da 2 üstü 4 eləyir axı. 16-nı bir de 2 üstü 5-i. Bunları ayrıca hesablayıram. Bu olur bizdə 20, 75 vurulsun 2 üstündə 1. Üstə gəlinsin. 16-nı yenə 2 üstü 4 yazırıq. 4. Üstə gəlinsin. 5-i də topluyoruz. Üstə gəlinsin 5. Bölünsün 2 üstündə 10. Bərabərdir. 75 vurulsun 2 üstündə 10. Bölünsün 2 üstündə 10. Bu da bərabərdir. 75 vurulsun 2 üstündə 10 çıxı 10 olur 2 üstü 0. 2 üstü 0 da bizə 1 verir. Cavabımız olur 75. Bu şəkildə çətin bir məsələ tipini həll etmiş olduq. Yəni, həqiqətən də tələbələrin ən çox çətinlik çəkdikləri məsələ tiplərindən biri məhz bu sürət məsələləridir. Nə etdik? Bir də təkrar eləyək. Deməli, sürəti tapdıq. Deyirdi ki, çap sürəti saniyədə 1 kilobayt təşkil eləyir. Sürəti tapdıq. Sonra düsturumuzu yazdıq. Düsturumuz burada yazdığımız düsturdur. Bu, heç vaxt dəyişməyəcək. Bütün məsələlər də eyni ilə qalacaq. Simvol sayın, sətir sayın, səhifə sayını gətirib düsturda yerinə yazdıq. Əlifba demədiyinə görə kodun yerinə 1 yazdıq. Sonra biz zamanı tapmağa çalışdıq. Və zamanı tapmaq üçün bir balaca riyazi çevrilmələr eləyib cavabı tapmağa çalışdıq. İndi keçirik 5-ci məsələyə. 5-ci məsələdə bizə deyir ki, printerin 1 saniyədə 1 kilobayt informasiya, daha sonra printer 1 saniyədə 1 kilobayt informasiya çap edir. Əgər hər bir səhifə 32 sətirdən və hər bir sətir 64 simvoldan ibarət olarsa, printerin 1 dəqiqədə neçə səhifə çap etdiyini tapın. İndi nə etməliyik biz? Burada printerin 1 dəqiqədə neçə səhifə çap etdiyini tapmalıyıq. Gəlin verilənləri olduğu kimi qeyd edək. Birinci baxırıq. Deyir, 1 saniyədə 1 kilobayt informasiya çap eləyir. Bayaq dediyimiz kimi, deməli sürətimiz nəyə bərabərdir? 1 kilobayt bölünsün saniyəyə. Bayaq bunu qeyd etmişdi. Dedi ki, 1 kilobayt saniyədə 1 kilobayt informasiya çap edirsə, deməli onun sürəti
saatda 1 kilobayt bölünsün saniyədə. Yox, saniyədə 1 kilobayt bərabərdir. İndi səhifə sayı nə qədərdir? 32. Daha doğrusu, hər bir səhifədə 32 sətir var və 64 simvoldur və zaman da 1 dəqiqəyə bərabərdir. Deməli, sürəti yerinə yazmalıyıq 1 kilobayt, amma bunu yazmırıq. Gətiririk onu əsas ölçü vahidinə. Yəni, 210 bayt bölünsün saniyə olur. Gətirir sürətin yerinə yazırıq. 2 üstü 10 vurulsun. Zaman nə qədərdir? 1 dəqiqə. İndi axı dəqiqəni də biz yaza bilmirik gərək. Bunu da əsas ölçü vahidinə gətirək. İndi bizim əsas ölçü vahidimiz nə idi? Saniyə idi də, zamanın əsas ölçü vahidi. Yazıram vurulsun 60 bərabərdir. İndi səhifə sayına baxırıq. Əslində biz burada zamanı 1 dəqiqənin əsas ölçü vahidinə gətirməsək də olar. Çünki 1 dəqiqədə neçə səhifə çap etdiyini soruşur. Bunu gətirməyək. Niyə? Çünki zaten bizə deyir ki, 1 dəqiqəyə neçə səhifə çap eləyir. Yəni aldığımız cavabı təzədən 60-a bölmək olacaq. Ona görə heç bunu yazmamıza ehtiyac yoxdur. Yazıram 1 dəqiqə zamanı yerinə bərabərdir. Səhifə sayını bizdən özü soruşur. Yazıram səhifəni olduğu kimi saxlayıram. Sətrin yerinə yazırıq 32. Vurulsun 32. Vurulsun. Simvol 64-ə bərabərdir. 64 yazırıq. Və koda gəldik. Axı bizə yenə də əlifba demədi. Əlifba demədiyinə görə də kodun yerinə 1 yazırıq. İndi yazırıq buradan. Səhifə sayını tapırıq. Səhifə sayı bərabərdir. 2 üstündə 10 bölünsün, bölünsün. 32 vurulsun, 64. İndi burada bizim 2 üstü 10, indi bizim daha doğrusu dediğim bu 32 2 üstü 5'e beraberdi. Vurulsun, bölünsün 2 üstü 5. Dəqiqə. Bölünsün 2 üstü 5. 64 də 2 üstü 6'dır. Bölünsün 2 üstündə 6. Bu da bərabərdir, bərabərdir. 2 üstü 10 çıxılsın 5, çıxılsın 6. Bu da bizdə nə edir? 2 üstündə mənfi, hətta belə yazaq da 10 çıxılsın 11, bu da bərabərdir 2 üstündə mənfi 1-ə. Hə, bax indi biz aldığımız cavabı 60-a vura bilərik. Niyə? Çünki 1 dəqiqədə neçə səhifə çap etdiyini soruşur. Əvvəldə vura bilərdik, indi də vura bilərdik. Bayaq dediyim kimi. İndi vursaq heç bir çətinlik və yaxud da ki, qarışıqlıq olmaz. Aldığımız cavabı axı 1 dəqiqə istəyirdi. Dəqiqəni də saniyəyə çeviririk, vururuq 60-a. Bu deyir bizdə 30 səhifə. Deməli, neçə səhifə çap eləyər? 30 səhifə çap eləmiş olar. Gəlin bu məsələni bir dəfə də izah edərək, daha doğrusu sual verərək yazmağa çalışaq. Bax uşaqlar, birinci biz neynədik məsələmizdə? Məsələmizdə ilk öncə məsələni yazdığımız anda başlayırıq yuxarıda həmin o vizə verilən əsas rəqəmlərin üzərinə xətt çəkməyə. Baxın bir dənə, printerin bir saniyədə deyirdi ki, printer bir saniyədə 1 kilobayt informasiya çap edir. Tez biz burada nə yazmışdıq? Sürəti yazmışdıq ki, 1 kilobayt bölünsün saniyəyə bərabərdir. Və biz bu 1 kilobayt bölünsün saniyəni də çevirmişdik bayta. Bu olmuşdu 210 bayt bölünsün saniyə. Bunu yazmışdıq. Bu et. Bunu bildik. İndi bizə deyirdi ki, hər səhifədə 32 sətir var. Gətirib biz sətrin yerinə nə yazdıq? 32 yazdıq. Sonra bizə dedi ki, məsələdə, dedi ki, 64 simvol var. Simvolun yerinə nə yazdıq? 64 yazdıq. Bizə kod demədiyinə görə kodun da yerinə 1 yazmış olduq. Və 1 dəqiqədə neçə səhifə çap etdiyini istəyirdi deyə bizdə. Biz istəsək burada zamanın yerinə 60 da yaza bilərdik. Bax, bu 1-in yerinə 60 saniyə də yaza bilərdik və ya məsələnin sonunda da yaza bilərdik. İndi gəldik buradan səhifə saniyə tapdıq. 2 üstü 10 bölünsün 64 bölünsün 32. Və buradan tapdıq ki, bu oldu bizə 2 üstü mənfi 1. Axı biz baxırıq ki, cavabımızda zaten 2 üstü mənfi 1 yoxdur. 2 üstü mənfi 1 sayda səhifə sayı olmaz. Ona görə də printerin 1 dəqiqəsini saniyəyə çevirdik. Gətdik dəqiqənin yerinə də 60 saniyə yazdıq. Oldu cavabımız 30. Bunu əvvəldə də yaza bilərsiniz, sonradan da yaza bilərsiniz. Hər iki yolda eynidir. İndi isə gəlin digər məsələmizə baxaq. Digər məsələmiz görək nədən bəhs edir. Deyir ki, verilənlərin ötürmə sürəti 12 kilobit bölünsün saniyə olan modem ilə fayl 1 dəqiqə ərzində qarşı tərəfə göndərilmişdir.
Mətn tipli fayl ASCII standartına kodlaşdırılan 768 simvoldan ibarətdir. Bu faylda səhifələrin sayını tapın. İndi diqqətdən baxın, bizə nə deyir? Verilənlərin ötürmə sürəti 15 kilobit bölünsün saniyədir. Deyir, modem faylı bir dəqiqə ərzində qarşı tərəfə göndərmişdir. Və mətn tipli fayl ASCII əlifbanın yerinə nə yazacaq? Kodun yerinə yazacaq? ASCII əlifbası olduğuna görə 1 bayt. Və simvolların sayı nə qədərdir? 768 ədəd simvoldan ibarətdir. Bizdən səhifələrin sayını soruşur. Gəlin yenidən düsturumuzu yazmağa çalışaq. Deməli, düsturumuz nə idi? V vurulsun T bərabərdir. Səhifə sayı, sətir sayı, vurulsun simvol sayı, vurulsun kod. İndi buradan V-ni yerinə nə yazmalıyıq? 15 kilobit bölünsün saniyə yazmalıyıq. Amma biz bayaq dedik ki, kilobiti əsas ölçü vahidinə gətirməliyik. İndi gəlin, burada aşağıda kilobiti gətirək əsas ölçü vahidinə. Deməli, uşaqlar, kilobitdən bayta keçməliyik. Məsələmiz odur. Deməli, 15 kilobiti gətirməliyik bayta. İndi nə etməliyik? İndi deyəcəksiniz ki, müəllim bizə kilobaytdan bayta gəlməyi öyrətmişdi. Kilobaytdan megabayta gəlməyi öyrətmişdi. Kilobaytdan bitə də gəlməyi öyrətmişdi. Amma kilobitdən bayta gəlməyi deməmişdi. İndi gəlin, necə edək bunu? Deməli, bizdə əslində bu kilobit həm kilobayt, həm bit mənasındadır. Yəni, əslində biz bayta gəlmək üçün həm kilobaytdan bayta gəlməliyik, həm bitdən bayta gəlməliyik. Yəni, hər iki tərəfi bayta gətirməliyik. Normalda necə olurdu? Normalda bizə kilobaytı bayta gətirməyimizi istəyirdi, vururdu 300-də ona keçirdik. Amma indi burada bit var. Deməli, bitdən də gəlməliyik bayta. Yəni, sanki buna mürəkkəb söz kimi baxın. Əslində, bu kilobit yazılıb burada. Kilobit deyil. Bu, kilobaytla bitin birləşməsidir, mürəkkəb sözdür. İndi ilk öncə gəlin. Kilobitdən, daha sonra kilobaytdan bayta gələk. Yazıram 15 vurulsun. Kilobaytdan bayta gəlmək üçün ədədi vururduq 2 üstündə 10-a. Bu, okey. Yəni, böyük ölçü vahidindən, baxın, bu kilobaytdan hara gəlirik, bayta gəlirik. Böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçirik və böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçəndə BKV qaydası ilə vururduq. İndi bitdən, baxın, bitdən bayta gəlirəm, ikinci budur. İndi bit axı kiçik ölçü vahididir. İndi belə gedir, kiçikdən böyüyə gedirik deyə kabab qaydasına görə bölməliyik. Bitdən də bayta keçəndə bölürdük 2 üstündə 3-ə. İndi burada. Yazırıq, bir bazı sadələşdirək bunu. 15 vurulsun, 2 üstündə 10. Böyle olanda axı çıxırdıq, çıxılsın 3. Bu da bərabərdir 15 vurulsun 2 üstündə 7 bayt. Artıq biz kilobiti rahatlıqla bayta gətirmiş olduq və oldu 15 vurulsun 2 üstündə 7. Qaydıram indi məsələyə. Deməli, V-ni yerinə nə yazdıq indi? Burada aşağıda yazacağım bunları. 15 vurulsun 2 üstündə 7. İndi bizə nə deyirdi? Deyirdi ki, bir dəqiqə ərzinə göndərilir. İndi bayaqçı kimi sonradan da 60-a vura bilərik, amma indi bu dəqiqə vursaq daha yaxşı olacaq. Deməli, bunu vururuq 60 saniyəyə. Zamanı yerinə nə yazdım? Bax, bu T-ni yerinə nə yazdım? 60 saniyəyə yazdım. İndi keçirəm bərabərliyin sağ tərəfindəki verilənləri yerinə yazmağa. Səhifələrin sayını verməyib məsələdə, çünki məndən onu istəyir. Olduğu kimi yazıram, bərabərdir səhifə sayı, vurulsun, deyir, ASCII-də kodlaşdırılıb, 768 simvoldan ibarətdir. Sətir sayını da bizə verməyib deyə, heç nə yazmırıq sətirin yerinə. Olduğu kimi saxlayırıq, simvolu 768-ə bərabərdir. Kodun yerinə də nə yazacaq? ASCII dediyinə görə 1 bayt yazacaq. Bir də təkrar edirəm. Baxın, yuxarıda V-nin yerinə yazdıq 15 vurulsun 2 üstü 7. T-nin yerinə yazdıq 60. Səhifə sayını bizdən istəyir deyə məsələdə ki, səhifə sayını tapın deyir, olduğu kimi saxladım. Sətiri verməyib məsələnin həllində. Yəni, bunlar yazılanlar zaten bir sətirdə yazıldığına görə verməyib. Sətir sayını yerinə yazmıram heç nə, olduğu kimi boş saxlayıram.
Simvol sayı 768 ile beraberdir ve ASCII dediğine göre de kodun yerine ne yazdık? Bir bayt yazmış olduq. Qəşənc bilirlər riyaziyyatı ve asanlıqla hesablayırlar. Asanlıqla hesablamaq için ne edirik? Yazırıq səhifə sayı beraberdir. 15, 207 ile yerine yazıram 128, vurulsun 60, bölünsün 768. Bu 128 ile 768 ixtisar gedir. Qalır burada 6, 6 ilə 60 ixtisar gedir, qalır 10 və olur cavabımız 150. Yəni belə rahat bir formada da yaza bilərsiniz. Yəni bayaqdan bu qədər hesablamağınızın, əgər bilirsinizsə təbii ki hesablamağı, anlamı yəni yoxdur. Uzun-uzun hesablamayın, qısa bir yolla məsələnin cavabını tapa bilərsiniz. İndi keçdik 8-ci sualımıza. 8-ci sualı yazmayacağım, buraya işarə də qoyuram. Artıq bayaqçı kimi olmayacaq, yazmayacağım. Bunu siz yazırsınız. Və yazdığınız bu sualı yazırsınız. Söz yazamıram. Yazırsınız. Yazıb yorumlar bölməsinə qeyd edirsiniz. Ki, neçə tapdınız cavabı. Mən də keçirəm indi 9-cu sualıma. 9-cu sualda bizə deyir ki, arxivləşdirilmiş faylın informasiya tutumu 3 kilobaytdır. Fayl əlifə sıxılmışdır. Arxivdən çıxarıldıqdan sonra fayl hansı informasiya tutumuna malik olar? Gəlin ilk öncə arxiv məsələləri haqqında bir bağlıca anlayışlarla tanış olaq. Bu nə deməkdir? Deməli, arxivləşdirmək hər hansı bir obyektin həcmini azaltmaq deməkdir. Yəni, siz təsəvvür edin ki, sizin kitabınızın həcmi bu qədər idi. İndi başa düşəsiniz deyə belə izah edirəm. Bunu arxivləşdirsəz, yazıram bura arxiv. Nə olacaq arxivləşdirsəz bu? Balaca, bax, bu ölçüdə bir kitab olacaq. Yəni, arxivləşdirmək onun həcmini azaltmaq mənasındadır. İndi bizə deyir ki, faylın informasiya tutumu 3 kilobaytdır və bu arxiv olunduqdan sonraki 3 kilobaytdır. Fikir verin, deyir, faylın informasiya tutumu 3 kilobaytdır, fayl 50% sıxılmışdır. Arxivdən çıxarandan sonra fayl hansı informasiya tutumuna malik olacaq? Yəni, arxivdən çıxarsaq, bu böyüyü bizdən istəyir də. Böyüyü deyir ki, bu arxivdən çıxandan sonra nə qədər olacaq? Deməli, bizim arxivləşdirilmiş faylımızın informasiya tutumu 3 kilobayta bərabərdir. Bu, 50% sıxılıb, yəni yarısı azaldılıb. Əgər bunun yarısını azaldıb 3 kilobayt tapıblarsa, geri qayıtsaq, deməli, bu 6 kilobaytdır ki, yarısını azaldıb 3 kilobayt olub. Yəni, belə bu formada siz bunu sadə bir yolla şifayı tapa bilərsiniz. Təbii ki, bunun yazılı üsulda var. Digər məsələmizdə artıq yazılı bir formadan istifadə edəcəyik. Birinci məsələni şifahi şəkildə həll etmiş olduk. Deməli, arxivdən çıxardıqdan sonraki həcm bizdən istənilirdi. Yəni, bu böyük istənilirdi. Və deyirdik ki, 50% sıxıb 3 alıblarsa, arxivdən çıxaranda artıq 6 kilobayta bərabər olub. İndi keçdim digərinə. 10-cu sualda deyir ki, faylın həcmi 100 megabaytdır. Sıxılaşdırıldıqdan sonra onun həcmi 25% azalmışdır. Yəni, deyir, bizim faylımız, bax, bu böyük faylımız 100 megabayta bərabərdir. Bunu arxivləşdiriblər və bu balacalaşıb da, düzdürmü, balaca bir fayl olub. Neçə faiz bunu sıxıblar? 25% sıxıblar. İndi biz gəlin o deyiləni yerinə yetirək. 100-dən, yəni 100 megabaytdan 100-ün 25%-ə qədər sıxıblar. Yəni, 100-ü vurub 25-ə, bölüblər 100-ə və 100-ü həmən ədəd qədər azaldıblar. İndi burada ixtisarları aparırıq. Olur bizdə 100 çıxılsın 25, bərabərdir 75 megabayta. Deməli, bizim faylımız 75 megabayt həcminə daha doğrusu düşmüş olub belə deyək də. Həcmin azalıb 25 megabayta bərabər olub. Keçdik 11-ə. 11-də nə deyir? Deyir, qrafik faylın həcmi 15 megabaytdır. Bu fayl sıxılaşdırıldıqdan sonra həcmi 20% azalmışdır. Faylın həcmi nəyə bərabər olar? İndi bunu özünüz tapacaqsınız. Eynən 10-cu məsələ kimidir. 15 megabayt imiş böyük fayl və bunu 20% azaldıblar. Hətta şəkil çəkəcəm, məsələnin həllini yenə siz yazacaqsınız. Deməli, faylımız özü 15 megabayta bərabərdir. Deyir ki, bunu sıxılaşdırdıqdan sonra həcmi 20% azalıb. Nə qədər azalıb? 20% azalıb. Bax, bizdən bunu soruşur ki, bu halda faylın həcmi nəyə bərabər olmuş olar? Nə edəcəksiniz? 15-dən 15-in 20%-ını çıxacaqsınız. Və bunu da artıq siz yazırsınız. Yazıram bura. Siz yazırsınız. Bu da siz yazacaqsınız artıq.
Bir de sonda bir dənə sualımız var, onu da aydınlıq gətirək. Deyir ki, informasiyanın faydalı xassəsi nədir? Həmin bu faydalı xassəsinin qaydaları bir-bir verilib buradakı nəyə deyilir? Fikir verin. Yəni bu variantlardan birini tapmalısınız və mən xassələr haqqında burada sizə belə bir məlumat qeyd eləmişəm. Deməli, informasiyanın tamlıq xassəsi nəyə deyilir? Bizi verilən, maraqlandıran verilənlərin özündə cəmləşdirməsi, obyektivlik nədir? Heç kəsin fikir mülahizəsindən asılı olmasın. Dəqiqlik nədir? Lazımlıq siqnalın vaxtı-vaxtına qeyd olunması, adekvatlıq, faydalılıq, aktuallıq və aydınlıq. Bunların hər birini qeyd eləmişəm. Bu qaydaları öyrənirsiniz. İki birinci videoda bundan danışmışıq. Sonra gəlib sonuncu bu sualımızın cavab variantını da tapırsınız. Bu qədər. İnşallah gələn dərslərdə görüşənə dək. Verdiyim misalları yorumlar bölməsinə yazmağı unutmayın. Hələlik.